Salam, hər vaxtınız xeyir olsun. İnkişaf televiziyanın izləyiciləri, bugün sizinlə yenə də mənəm Ülviyə Həsənli, mənim Mələklər Verilişinin təşkilatçısı və aparıcı. Artıq bugün biz sizinlə 9-cu efirdir ki, qarşınıza gəlmişik. Yenə də bugün görüşünüzə mələklər və qonaqlarımız var. İndi sizə təqdim edəcəyəm. İlk öncə mələklərimi sizə təqdim edim. Atakişi və Aytaz İntiqam qızı, Ələkbərov Gülcan Elçisəvər qızı, İsmailli Elcan Samiroğlu, Həsənli Nərmin Atamoğlan qızı, Nəsirli Mühəmməd Namik oğlu. Hər birinizə xoş gəldin deyirəm. Qonaqlarımı sizə təqdim edim. Xeyriyyəçi xanım Şükvə xanım Axındova, qızı Nurlana xanım. Bugün bu mələklərin və verilişimizin qonağıdır. Xoş gəlmişsiniz. Öncədən təşəkkür edirəm. Tamaşaçılar, gördüyünüz kimi verilişimizi biz Mənim Mələklər mahnısı ilə başladıq. Nəzərinizə çatdırım ki, Mənim Mələklərim mənim öz istəyimlə yaranan. Buradan təşəkkür edirəm Şərlə Esma xanıma. Esmirə xanım sözlərin yazıb, Yaqut xanım bəsləyib. Bunlar hamısı təmənnasızdır. İnşallah bu bir həftə, 10 gün ərzində artıq kliplərimiz çəkilişi də baş tutacaq. Allahın köməkliyi ilə bu mələklərimizin bir klip hazırlanacaq. Bu mənim ən böyük arzum olub ki, bu körpələri, bu mələkləri cəmiyyətə, insanlara təqdim edim. Gördüyünüz kimi mələklərimiz yenə də gəliblər öz arzuları ilə, istəkləri ilə. Onların da ehtiyacları var, sağalmaq istəyirlər. İstərdim. İstəyirəm ki, bu mələklərin dilindən analar özləri öz fikirlərini çatdırsınlar. Çünki biz bilirik ki, körpələrimiz öz fikirlərini çatdıra bilir. Nəzərinizə çatdırım ki, Həyat xanım bizim ilk verişimizə qonaq olub. Həyat xanım, mən istərdim ki, siz bizim efirə gəldikdən sonra nə dəyişdi? Salam, hörmətli tamaşaçılar. Tamaşaçılarınıza salamlayıram. Qonaq gələn qonaqlarımızı da və mələk balalarımızın analarını, mələklərimizi hər bir kəsi salamlayıram. Və televiziyanın bu təşkilatçıları da salamlayıram ki, çox sağ olsunlar. Təşəkkür edirəm ki, yəni biz anaları yaddan çıxarmırsınız. Bir televiziya olaraq bizim hər an yanımızdasınız və mən çox sevinirəm ki, yəni məni təkrar bu dəvət eləyib, bu verilişə dəvət eləmişsiniz, təkrar dəvət eləmişsiniz. Və biz uşaqlarımız haqqında, mən ümumi analar haqqında danışacağım, anaların problemləri haqqında. Mənim oğlum da Down sindromu, 10 yaşı var, Down sindromudur və danışmır. Və bütün anaların adından danışacağım və bütün anaların problemləri çoxdur, ehtiyacları çoxdur. Onlara hər mənada dəstək lazımdır. Hüquqi mənada, mənəvi mənada, mənəvi dəstəklərə çox ehtiyacı var. Və bizim iş adamlarımızdan analara, onların gül balalarının müalicələrinə, hər bir şeyə dəstəklərini istəyirik. Çünki elə analar var ki, uşaqlarını reabilitasiyalara, dövlət reabilitasiyalarına belə aparmağa yol pulları tapmırlar. Yəni bu mənada dövlətimizin gözəl insanlarından dəstək, kömək. Onlara bir də ən böyük istəyimiz biz anaların odur ki, yəni yenə də mən bütün analar adından deyirəm ki, analara mənəvi, psixoloji dəstək çox lazımdır. Çünki bu uşaqlarla davranmaq çox çətindir və bu uşaqlarla doğrudan da biz analara çox dəstək, psixoloji olaraq öyrədilmə, seminarlarımı deyim, həftədə bir dəfə iclaslarımı, öyrədici təlimləri çox istəyərdik. Yəni, çox anaların ehtiyacı var. Bu uşaqlarla davranmağı bacarmalıdır. Onlarla necə baş aparmağı belə bacarmalıyıq. Çox sağ olun, təşəkkür edirik. Qonağımıza da, Şükvə xanıma da bir daha xoş gəlmişsiniz deyirik. Çox sağ olun, gözəl balanızla. Yəni, dəyər verib bizləri yad eləməyiniz çox böyük bir şərəfdir. Çox sağ olun. Təşəkkür edirəm Nahid müəllim, Ülviyyə xanım sizlərə. Çox sağ olun. Öz təşəkkürümü bildirirəm, fikirlərin bildiyi. Bilərdim ki, indi də sözü verim Gülcanın nənəsi Zəfəran xanıma. O da öz fikirlərin bildirsin. Bir nənə kimi. Mən də sadəcə bir nənə kimi hamınıza xoş gəldiniz deyirəm. Mən çox danışa bilmirəm, ona görə ki, həyəcanlıyam. Bu nəvənin uğrunda çox. Çox əziyyət çəkirəm. Sizdən yalnız mənə
Mən bu uşağa kömək istəyirəm. Serevol iflisdir. Yalnız yerimə problemidir. Ayrı elə problemi yoxdur. Özünü danışdıra bilərsiniz, özü məndən yaxşı danışar. Hər dərdini, hər özü deyə bilər. Mən ancaq bu yaşımda çox əziyyət çəkirəm. Onun haqqında hamınızdan xahiş edirəm. Belə uşaqlara kömək eləmək lazımdır. Ayrı, heç nə deyə bilmirəm. Çox sağ olun. Bir nənə kimi mənə söz verdiyiniz üçün çox sağ olun. Mən sizə təşəkkür edirəm. Bilirəm bir nənə kimi çox əziyyət edirsiniz. İnşallah ki, hər şey yaxşı olar. İstərdim Gülcan özü ilə mən fikirlərini bölüşək. Gülcan əzizim, məktəbə gedirsən, neçənci sinifdə oxuyursan, istəklərin, arzuların nədir? Mən məktəbə getmirəm. Sadəcə ev təhsil alıram. Mənim 10 yaşım var, 5-ci sinifdə oxuyuram. İstəyərdim ki, mən məktəbə gedəm. Ev təhsil almaq istəmirəm. Nurcan, sən qalx, baxsınlar sənin vəziyyətinə. Bax, bu mələyimizə yeriməyində problem var. Mən istərdim ki, bunun malicəsinə köməkli olsun. Çünki bunun əyəqları malicə vaxtında getməyəndə sinir yığılır. Hal-hazırda bu cür Nurcan gəzə bilir, amma sonra gec olur. Xahiş edirəm, bu körpəmizə, mələyimizə, həkimlərimiz nələr istəyirsən, gələcəkdə nə olmaq istəyirsən, biləm özündə təhsil alırsan, ev təhsil alsan, çünki sənin yerməyində problem olduğu üçün sən ev təhsil alırsan. Amma özünə görə nə xəyalların var? Mən böyüyəndə həkim olmaq istəyirəm. İnşallah. İnşallah Allah arzuna çatdırsın sən əzim. Gəl əyləş, çox əyək üstə qalıb səni yormayaq. Bax, nəziz tamaşaçılar, həqiqətən də çox çətindir. Bir ailə üçün, bax, bu mələyimizin bu cür. Nə isə bacarırsan? Mən yaxşı oxuya bilirəm, yaza bilirəm, oxuya bilirəm, bir də rəsm çəkə bilirəm. Bax, Nurcan, sənə təhsil verən müəllimə kimdir? Rayonda olanda Səlim müəllimə idi. İndi bax, burada kim təhsil verir? İndi hələ heç kim. Heç bir məktəbsən. Yəni, hansı məktəbə səni salıblar hal-hazırda? Hansı məktəbə qeydiyyatdasan? Mamam bilir, olmam bilmir. Demək belədir, bu mələyimizin təhsili var, ev təhsili. Amma ki, hal-hazırda bunun üçün evdə təhsil bilmirəm, hansı məktəb bunu təyin edib, müəlliməsi kimdir. Amma artıq bizdə dərslər başlayıb. Çünki artıq sentyabrın axırı yaxınlaşır. Əslində, bu mələyimizə təəssüf edirəm ki, hələ ki, Nurcan, sənə dərs keçilmir. İnşallah ki, indi birdən bizi dinləyirlər. Hansı məktəbdirsə, sənin üçün müəllim ayıracaq. Gəlib təhsilini evdə verəcəklər. Mən sağalmaq istəyirəm. Sadəcə yermək istəyirəm. Kömək istəyirəm. Əmdən, daydan, hər kəsdən kömək istəyirəm. İnşallah əzim, inşallah. İnşallah, inanıram ki, Nurcan balamıza dəstək olacaqlar. Valla, mən yenə də deyirəm, nə olar ki, bir həkimimiz ayda iki dəfə belə bu körpələrə vaxtın ayırsa, bunlar üçün dəstək olsa. Çünki bu körpə hələ uşaqdır, birazdan böyüyəcək, bədən ağırlaşacaq, qıçlar yığılır. Bunlarda hamısı sinirlə bağlıdır. Xahiş edirəm, bax, görürsünüz, göz qabağındadır. Heç olmasa ayda iki dəfə bu körpələrə malcəsi üçün dəstək olasınız. İnşallah, əzizim. İnanıram ki, sənin məktəbində sənin bu təhsilinlə bağlı işlər görəcəklər. İnşallah, dərslərin də başlayacaq. Gəldiyin üçün təşəkkür edirəm. Bu gün də bir qonağım, mələyim, 170 nömrəli məktəbin şagirdi Elcandır. Elcan öz fikirlərini özü çatdıracaq bizə. Çünki mən Elcanın özünü də yaxından tanıyıram. Çünki həmin məktəbdə mənim mələyim də oxuyur. Gəl Elcan, sən özün, öz istəklərindən, arzuların, özün danışqına, neçənci sinifdə oxuyursan, təhsilin necə gedir? Ümumiyyətlə, sənin gələcəkdə arzuların, fikirlərin nədir? Özün haqqında məlumat ver bizə. Baba, neçənci sinifdə oxuyursan, məktəblə, yəni necə oxuyursan, müəllimlərin haqqında danış bizə. Yedinci sinifdə oxuyuram, müəllimlərim də yaxşıdır, yaxşı oxuyuram. Mən bilirəm sənə Könül müəllimə, Ayşə müəllimə, Səbrə müəllimə, ondan sonra daha hansı müəllim idi?
Könül müəllimə. Qalanlarda. Buradan təşəkkür edirsən müəllimlərinə. Bəli. Şəxslərdən. Bilim ki, sağlam olmaq. Bilim, üç kələmdə 50 şeydir. Demək, Elcan balamızın üst çənəsində problem var. Onun üçün müraciət edib bizə malcə lazımdır. Çünki danışığında da biz bunu hiss elədik. Xahiş edirəm ki, dəstək olaq bu sahənin həkimləri. Doşan dodaqlıqdan xəstəliyinə əziyyət çəkir. Buna malcə lazımdır. Xahiş edirəm, bax, bizi efir qarşısında görən həkimlər, bu sahənin həkimləri dəstək olsunlar. Doğrudan da çətindir. Baxın, indi Elcan özü danışdı, fikirlərini bildirdi, amma danışığından hiss olunur ki, bu körpə əziyyət çəkir. Dəstək olarsınız, inşallah, inanıram, əsas bizə həkim lazımdır. Çünki Elcanda doşan dodaqlıq olduğu üçün çənə problemi yaşayır. Hətta bu körpələrimizdə yeməklərdə də problem yaşanır. Xahiş edirəm, dəstək olaq. İnşallah Elcan, sənə də bir həkim çıxar, malcənə köməkli yedir. Əziz tamaşaçılar, mən sizdən xahiş edirəm, imkanlı şəxslərdən, imkanlı bacılarımız var, qardaşlarımız var. Xahiş edirəm, bu körpəmizə dəstək olaq. Bu İnkişaf Televiziyasının vasitəsilə, nömrələrimizlə, WhatsApp nömrələrimizlə əlaqə saxlayın. Elcan balamıza dəstək olun, çünki buna çox ehtiyac var. Gün-gündən də xəstəlik irələdikcə bunlarda fəsadlar daha ağır olur. Təşəkkür edirəm gəldiyiniz üçün, əziyyət çəkmişsiniz. İnşallah ki, sənə də bir dəstək çıxar, sağlamlığına qovuşarsın. Təşəkkür edirəm Elcan gəldiyin üçün. Həqiqətən çox çətindir, mənə də çətindir, amma bugün bu reallıqdır, biz bunları yaşayırıq. Çünki mənim evimdə də mələyim var. Bugün mən bu yolu seçmişəmsə, bu yolu gedirəmsə, bunun üçün mən... Çünki anaları çox gözəl başa düşürəm. Bugünləri bizim psixoloqlarımız, lokapetlərimiz, bunlar çox bahalıdırlar. Seansları o qədər bahadır ki, biz bunlara gedə bilmirik. Əvvəllər bir həftədə 3 dəfə getdiyimiz psixoloqlarımız, indi bugün biz bircə dəfə gedə bilirik həftə ərzində. Qiymətlər çox bahadır. İstəyirəm bu körpələrə dəstək olsun. Həkimlərimiz, psixoloqlarımız, lokapetlərimiz. Ən azı ayda 2 saatlarını 2 uşağa ayırsınlar. Nə olar ki, bu körpələr də sağalmaq istəyir. Bunların da öz dünyası var, bunların da öz xəyalları var. Ən böyük xəyalları, arzuları sağlam yaşamaqdır. Bizə nə lazımdır? Övladlarımızın sağlamlığı. Çünki biz bugün varıq, sabah bilmirik necə olacaq. Amma bizdən sonra bu körpələr həyatları davam etməlidir. Bu körpələr özləri özlərinə baxmalıdır. Mən xahiş edirəm həkimlərimizdən. Artıq bizə 9-cu efirdir. Nə olar ki, bir həkim ayda bir uşağı götürsə, bu körpələrə dəstək olsa, mənə çox çətindir, həqiqətən çox çətindir danışmaq. Amma bu anaların adından, yəqin ki, Allah Taala mənə nəsib eləyib ki, bu anaların adından mən danışam. Bax, burada bir anamız var, aman zaman bir körpəsi var. O da övlad üçün dəstək istəyir, kömək istəyir. İstərdim Ziyafət xanıma söz verim. Ziyafət xanım, buyurun. Siz də öz övladınızın problemləri haqqında tamaşaçılara fikirlərinizi çatdırın. Siz nə istəyirsiniz? Yəni, sizin övladınızın hansı sağlamlıq məhdudiyyətləri var? Sizə necə dəstək lazımdır? Çox sağ olun. Təşəkkür edirəm bizə söz verdiyinizə görə. Biz də bu verilikə çağırılığa görə. Bizə əziyyət çəkdiyiniz çox sağ olun. Minnətdaram. Mən, aman zaman mən bir övladım var. O Down sindromludur, Rüya xanım. Mənim balam 11 yaş olmağına baxmayaraq, mənim balam 6 yaşında, 5 yaşında bir uşaq kimidir. Mən istəyərim mənim balama kömək olsun, həkimli var, psixoloq olsun, nəsə bir macə olsun ki, mənim uşağım biraz qabağa gəlsin, tək bir evladdır. Sabah mən olmayanda onun taliyi nərdən xarş edirəm, sizin balamıza dəstək olsun. Valla mən düz maddiyyətin tərəfdən çətinliyim çoxdur, amma uşağımın sağlamlığı məhz hər şeydən önəmlidir. Mənim biz, məsələn, demirəm, ac qalmağıma razıyam, susuz qalmağıma, amma balamın sağlamlığını qovuşmağına çox istəyəm. Məktəbə gedir, adi məktəbə qoymuşam, amma o gey olmur ki, o uşaqlarla əyaqlaşsın. Macəsi olsa əyaqlaşar inşallah. Sizdən xarş edirəm, mənim Azərbaycanımın qeyrətli balalar. Bu uşaqlara bu cür mələklər dəstək olmaq Allahın yanında min kərən savaba deyildir. Nə olarım, sizdən çox xarş edirəm ki, bizim balalarımızın. Şükür xanım, qızıldan qiymətli vaxtın bizim balamız. Şükür xanım, təşəkkür edirəm sizə.
Allah onu sağ etsin, bu verişe biz dəvət edicilə görə çox sağ olun. Bizim problemimiz balamızı işlandırdığınıza görə, çağırdığınıza görə çox sağ olun. Allah köməkdə dursun. Ziyafət ana, mən sizə təşəkkür edirəm. Əziyyət çəkmisiniz, gəlmisiniz. Bilirəm sizin aman zaman bir körpəniz var. İnşallah o da sağlamlığına qovuşar. Ürəyiniz istəyən kimi arzularınız həyata keçər. Təşəkkür edirəm gəldiyiniz üçün. Əziz tamaşaçılar, mələklərimizin anaların mələklərin dilindən dinlədi. Çünki mələklər özləri öz fikirlərini çatdıra bilmirlər. Anaların hər birinə təşəkkür. Əziz tamaşaçılar, Həyat xanım verilişi tərk elədi. Çünki Down sindromludur onun övladı. Artıq yorulduğu üçün öz körpəsini aparmaq məcburiyyətində qaldı. İstərdim ki, indi qonağımız Xeyriyyəçi xanım Şükrə xanıma söz verək. Şükrə xanım, baxın, siz anaları dinlədiniz, vəziyyəti gördünüz. Mən sizə öncədən təşəkkür edirəm. Bu vaxtınızı, zamanınızı ayırmısınız, gəlmisiniz. Çox sağ olun. Haqqında zəhmət olmasa öz fikirlərinizi siz də çatdırın, tamaşaçılar da sizi dinləsin. Buyurun, biz sizi eşidirik. Mən də salamlayıram hər birinizi. Bütün tamaşaçılarımızı da salamlayıram. Burada bizim mələklərimizi, analarımızı və sizləri. Məni bura dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Mən ilk anda biləndə ki, söhbət körpələrimizdən gedir, mələklərimizdən gedir. Bura gəlməyə qərar verdim. Mən çox ürək ağrıcı bir səhnədir, bir görünüşdür. Mən hər bir vətəndaş, hər bir ana kimliyindən, vəzifəsindən asılı olmayaraq bu mələklərə kömək əlini əsirgəməsin. Mən üzümü tutub buradan Səhiyyə Nazirliyinə. Bizim dəyərli bilikli həkimlərimiz var, professorlarımız var. Onlara üz tuturam. Və bizim çox mərd, qeyrətli vətən, Azərbaycan oğullarımız var. Beləsi xəstələrə, imkanı olanlara hər zaman kömək ediblər. Həmin oğullarımıza üz tutub deyirəm, sizdən xahiş edirəm. Bizim bu imkansız mələklərimizə, dərdi olan mələklərimizin dərdinə dərman olun, kömək edin. Bu anaların üzünü güldürün. Bu körpələr də bizim gələcəyimizdir. Qoy bizim də bu köməkdə, bunlara köməkdə bir qismətimiz olsun, bir amalımız olsun. Mən də öz tərəfimdən və bizim qadın cəmiyyətində olan qadınlarla birlikdə nə lazımsa öz kömək əlimi əsirgəməyəcəm. Ülvi xanım, siz bilirsiniz onu. Yenə də mənim müraciətim imkanlı şəxslərədir. Xahiş edirəm, biz eşidəsiz və bizə kömək əliniz əsirgəməyəsiz. Sizə də təşəkkür edirəm, Ülvi xanım. Çəkdiyiniz üçün, bunları işıqlandırdığınız üçün, tamaşaçılara, bilməyənlərə çatdırdığınız üçün sizə təşəkkür edirəm. Allahın rəhbərliyinə hər birinizə təşəkkür edirəm. Allahım sizləri qorusun. Şükrə xanım, mən sizə təşəkkür edirəm. Həqiqətən də biz çox sevindik ki, bugün sizin kimi bir ziyalı xan mələklərin yanındadır. İnşallah sizin də, bizim də səsimizi eşidir. Mənim üçün çox sevindirici haldır ki, sizin kimi bir ana bizim bugün yanımızdadır. Bu körpələrə dəstək olur. Həqiqətən çox çətindir. Çünki övladlarımız üçün mübarizə aparırıq. O qədər... Mən bilmirəm fikirlərimi necə çatdırım. Heç bir ana istəməz ki, bugün övladı bu vəziyyətdə olsun. Bundan da ağır bizim mələklərimiz var. Mənim qrupumda o qədər ağır uşaqlar. Hətta onlar yataq xəstəsidirlər, həqiqətən də. O analar çox əziyyət çəkir. Bugün bizim bu mələklərin anaları əksəriyyəti rayon yerində yaşayan valideynlərdir. Gəlib gedə bilmirlər. Həkim ucbatından, məktəb ucbatından bunlar hamısı gəlib bugün kirayələrdə qalır. Bu əziyyətlərin hamısı bizim mələklərimiz üçündür. Bax, mənim qızım Həsənli Nərmin, 17 yaşı var. 17 ildir mən çox şükür ki, istədiyim dərəcəyə gətirib çıxartmışam. Bir az bir vaxt lazımdır ki, təmiz nəticə alınsın. Amma istəyirəm ki, istəyirlərimiz budur. Əlbəttə çətindir, hansısa bir ana baxır qıraqdan, övladın yaşıdları məktəbə gedir, necə deyim, həyətdə oynayır. Amma bu övladlar bunları edə bilmirlər, bacara bilmirlər. Bugün bura yığılan anaların hamısı dərdli analar. Həkimlərimizdən, psixoloq, lokoped, bizə dəstək olsun. Nərin məktəblər var ki, orada bu körpələr üçün dərs keçmək, dərs vermək gücləri var.
Yani o demək deyil, kitablarda da psixologlar var. Onlar istəsə bu körpələri götürə bilərlər. Xahiş edirəm, bizə dəstək olun. Bizə də dəstək nədir? Həkimlərimizdən gəlir dəstək, psixologdan gəlir, lokapeddan gəlir. Bunlar lazımdır bizə. Əziz tamaşaçılar, bugün artıq biz 9-cu efirdir ki, sizinlə görüşə gəldik. Düzdür, bizdə bir efir dayandı. Çünki biz bildiyimiz kimi vətən uğrunda müharibə başlamışdı. Allah buradan şəhidlərimizə də qəni-qəni rəhmət eləsin. Hər biri başımızın tacıdır. Qazilərimizə Allah şəfa versin. Ona görə də bizdə bir veriş gecikdi. İnşallah 10-cu veriş Allahın köməkliyi ilə ki, biz yenə də sizin görüşünüzə gələcək. Aşağıda gedən nömrələrimizlə də istər zəng, istər WhatsApp vasitəsilə əlaqə saxlaya bilərsiniz. Əziz tamaşaçılar, inşallah 10-cu veriş görüşünüzə gəlmək ümidi ilə sizinlə sağollaşıram. Mənim mələklər mahnısı sədaları altında. Qədər nömrələrimizlə aşağıda qeyd olunacaq. İstəsəz telefon, istəsəz WhatsApp vasitəsilə bizimlə əlaqə saxlayıb bu mələklərə dəstək ola bilərsiniz. Görüşmək ümidi ilə sağ olun. Thank you.